labak da olur. Ona bir ay yarımından. Ay yarım. Ay yarımından labak. Yani söz kesti olur. Ben, ben. İstiyorlar ki, mesela sen burada bir meclis eləsin. Mənim qanundan da, qaydadan da lap yaxşı başım çıxır. Mən düzdür, uşağımı məktəbdən çağırtmışam. Məktəbdən sadəcə istənilib. İstənilib mənim uşağım. Mən də ona görə uşağımı çıxartmışam məktəbdən. Sadəcə yüngül bir söz kəsti olub. Amma mən az yaşlı uşağımı ərə verməmişəm. Uşağımızı 18 yaş tamam olmamış. Mənim uşağım qapıdan çölə çıxa da bilmir. Yad adam deyil, özümüzünküdür, tanıdığımız adamdır. Mən yeddi bəyim ya da qızımı verməmişəm. 14 yaşlı kızın ərə verildiyi və sabah toyu olacağı ilə bağlı yayılan xəbərləri az yaşlının anası nəinki inkar etdi. Üstəlik xəbəri yayan şəxsi məhkəməyə verəcəyini bildirdi. Bu məlumatları da verəni biz də tapacağıq. Bu formada da geçsin. Həmən o insanı, həmən o jurnalisti, bunu yayan jurnalisti məhkəmə qarşısında mənim uşağımdan üzr istəyəcək. Mənim az yaşlı uşağımın həyatı ilə oynadıqlarına görə bu o jurnalist mənim üçün məhkəmədə cavab verməli olacaq. İnternetə bilir ki, güya ki 15 yaşında qız köçür. Elə bir şey yoxdur, yalan məlumatdır. Burada da heç bir gördüyün kimi mağar yox, bir şey yox, bomba boşdur hər bir tərəf. Xəbər tutdum ki, kəndimizin sakini az yaşlı qızına nişan taxmaq istəyir. Həmin anda biz hadisə yerinə gəldik. Gəldik, maraqlandıq. Ondan sonra rayon icra hakimiyyətinə məlumat verdim rəsmi, bir də polis şöbəsinə. Məsələ dərhal nəzarətə götürülüb və yeniyetmə qızın valideynləri polis şöbəsinə dəvət olunub. Onların izahatları alınıb və qanunvericiliyin tələbləri izah edilib. Valideynlər ifadələrində qızlarına nişan mərasimi keçirmək istədiklərini bildiriblər. Sabah keçirilməsi nəzərdə tutulan həmin mərasimin qarşısı alınıb. Qeyd edək ki, sözü gedən az yaşlının 14 yox, 15 yaşı var. Hazırda məsələ ilə bağlı rayon polis şöbəsində araşdırma aparılır.